Medical Media təqdim edir. Hər vaxtınız xeyir olsun deməsəm olmaz. Yenə də efirdədir sizlərlə bərabərik. Bizi cüt görürsünüz. Yaxın rənglərdə geyinmişik. Hər vaxtın xeyir olsun. Bir-birimizdən xəbərsiz geyinmişik. Hər vaxtın xeyir olsun. Hər kəsin də hər vaxtı xeyir olsun. Həftənin ilk günüdür. İlk günündə sizə uğurlar diləyirəm. Gününüz, həftəniz, ümumiyyətlə, ayınız, iliniz uğurlu, ruzulu keçsin. Eyni zamanda bizim də günümüz gözəl keçsin. Ən sevmədiyim gündür Zəhra. Heç sevmirəm. Bir birinci gününü sevmirəm. Bir də bazar günü mənim günüm deyil. Niyə? Heç bazar günü niyə? Bazar günü bilirəm ki, istirahət bitir. Artıq səhər birinci gün darıxdırıcı gün. Səhər birinci gündə o qədər darıxdırıcı gün olur. Bilirsən ki, bizim sferədə çalışanlar birinci günlər istirahət günüdür. Mən istirahət gününü sevmirəm. Ümumiyyətlə, çox yatmağı i̇ş sevmirəm. İş az olur bu, o deməkdir. Yox, iş az olur, yox. Darıxdırıcı olur. Bir iş olmur. Hamı ki, o həftənin ilk günü olduğuna görə biraz barışıq, başı qarışıq o iş həyəcanı. Bazar günləri isə işə, dövlət işində işləyən insanlar işə hazırlıq prosesi. Elə bil, hər kəs çəkilir, durur kənarda, bir sükut çökür. Sahi, mən isə hər zaman şəhərdə qaynamanı sevirəm belə, insanların o coşub daşan anını çox sevirəm. Məsələn, istirahətə getdiyim dönəmlərdə də hər zaman elə şəhərlər seçirəm ki, şəhər mütləq meqapolis olsun. İnsanlar gecə saat 2-yə qədər, 3-ə qədər yatmasınlar, gəlsinlər, parıltı, işıq. Yəni bu həyatı daha çox sevirəm. Bir var ki, bir anlıq belə çəkilsən otel həyatı, istirahət edirsən, dəniz, qum, günəş. O bir müddət lazım olur sadəcə dincəlmək bir üçün, 2-3 gün lazım olur. Harsa gedirsənsə, sadəcə olaraq şəhəri gəzməyə, görməyə, orada, o zaman seçdiyim şəhərlər meqapolis. Ona görə birinci və bazar günlərini sevmirəm. Bugün mənim üçün ən darıxdırıcı gündür. Həftəmin əvvəlini bilmirəm necə başlayacaq, necə bitəcək. Ən sevdiyim günlər isə cümə günləri, şənbə və cümə axşamı. Həftənin elə bir üçüncü gündən sonra mənim günlərim başlayır. Mən isə həftənin birinci gününü ona görə sevmirəm ki, iş çox olur, hər şey üst-üstə yığılır və bilmirsən nəyi çapdırasan, nəyi bitirəsən, ona görə sevmirəm həftənin birinci gününü. Keçən həftə sonunu çox belə aqressiyayla başlamışdın Zəhra. O aqressiyanın içərisində bir gözəllik var idi. Bu günlərdə çox gözəl görsənsən bu arada. Çox sağ ol. Yenə də mən hər zamanki kimi Adil mağazasına təşəkkür edirəm. O qədər gözəl kolleksiyaları var ki, mən çoxluqdan seçməkdən əziyyət çəkirəm. Yəni o rəngarəngliyi mağazaya girəm, bilmirəm nəyi seçim, mənim və xanımlara da çox təşəkkür edirəm mənə yardım elədiklərinə görə və saç makyajıma görə yenə Etaj komandasına təşəkkür edirəm. Ayşə xanıma və İradə xanıma təşəkkür edirəm. Çox sağ olsunlar. Biz sənə təşəkkürümüzü bildiririk. Mənim isə bir təşəkkürüm var. Muz mağazası, Muzsa təşəkkürümü bildirəm. Mən artıq yeni fincanlar istəyirəm. Biz hələ hər dəfə tamaşaçılara söz verdik ki, yeni studiya köçürük. Biz də gözləyirik ki, yeni, hələ ki, gör nə gözəldir. İnsanlar bizim fincanlardan əldə etmək istəyirlər. Hər zaman soruşurlar. Bunun üçün Muz mağazasını üst tut. Hətta biz sosial şəbəkədə canlı yayıma girəndə də bizə yazırlar ki, fincanlarınız çox qəşəngdir. Fincanlarımız və su qədəhlərimiz. Qış parkının yanında yerləşir, əldə etmək istəyən xanımlar, yaxınlarında toyları olan xanımlar, doğum günlərini hədiyə axtarmaq istəyən bəylər və xanımlar mütləq üst tutun Muduz mağazasında orada rəngarəng və yaxud da ki, klassikanı sevən insanlar klassik əşyaları əldə edib hədiyə ala bilərsiniz. Bu arada təşəkkürlərimiz bitdiysə Zəhra xanım. Keçək anonslarımıza. Lətfə Soyuz kimə ultimatum göndərdi? Sevda Yahyayevadan həyat yoldaşına etiraf. Nura Suri Çingiz Mustafayevlə bağlı nəyi dilə gətirdi? Bəs görəsən, 32 minlik saatin sahibi hansı məşhurdur? Son anda ölümdən dönən məşhur kimdir? Bütün bunlar birazdan deməsəm olmaz da. Anonslarımızı izlədik. Həftə sonu, həftənin sonu bir qalmaqalla bitmişdirsə, həftə əvvəli bir qalmaqallarının daha gündəmdə olur. Nura Suri ilə başlamaq istəyirəm mən. Çünki insan heç bir zaman həyatında mahnı yazmasa da, çıxartmasa da, hər zaman gündəmdə qalmağı bacarır. Amma son dönəmlər yaxşı mahnılar yaxşı mahnılar deməyim də, yəni ki, ən azından mahnılar çıxardı, yaradıcı işlərin məşğul olur. Bir-iki mahnılar var ki, bəyənirəm.
Amma belə bir fikir söyləyib ki, show biznes həyatını düzgün quran yeganə insan Çingiz Mustafayevdir. Show biznesdə həyatını düzgün qurduğunu deyə bilmərəm, çünki başqalarının həyatını mühakimə eləməyi sevmirəm. Amma Çingiz Mustafayevin özünə qalsa çox sevirəm, düzdür. Həyatını çox gözəl qurub. Heç kimlə müqayisə etmədən bunu deyirəm. Həyatını çox gözəl qurub. Bugünləri... İnsan illərlə axtarış elədi, həyatını dəyişmək istədi, yeniliklər istədi. Gəh musiqi janrını dəyişdi, elektron musiqi janrına keçdi. Gəh özünü dərviş kimi təqdim edib, sufi kimi, sufi adlandırdı özünü. Getdi Rusiyada bir müddət yaşadı, sonra gördü orada da özünü tapa bilmir və hazırda gedib İndoneziyada yaşayır. Özünü İndoneziyada, Bali'dədir. Mənə elə gəlir ki, o indi hal-hazırda sufizm üzərindən gedir. Elə, çünki onun geyim tərzi də dəyişmişdi, amma bu günlərin Nura Suri açıqlaması, bir show biznes həyatı, xeyr, show biznes həyatı əsl elə siz yaşadığınızdır, Nura xanım. Yaradıcı işlə məşğul olmasanız da hər zaman gündəmdəsiniz. Bir müğənninin, bir ulduzun həyatı parlaq olmalıdır. Nə qədər kənarda dursan, musiqi ilə məşğul olsan, bu artıq sən show biznes deməyək də daha çox sənətlə məşğul ol. Öz peşəsini sadəcə düzgün, bugün ondan Çingizdən mənə elə gəl ki, gündəm olsa Çingizin heç belə, olsa nə olacaq, olmasa nə olacaq, heç belə vecinə olmaz ki, bugünləri gündəmdə olsun, bugünləri mətbuat ondan yazsa nə olacaq, olmayacaq. Artıq özü üçün bir aləm qurub. Və çox sakit bir ailəm qurur. Hətta getdiyi yerdə tez-tez paylaşır, videolar paylaşır ki, orada konsertlər verir və turistlərin necə marağını cəlb eləyir. Videolar paylaşır ki, bir video paylaşmışdı, bəyənmişdim. İnsanlar necə dayanıb ona qulaq asırlar. Ümumiyyətlə, son vaxtlar bütün paylaşımları, bütün videolarını bəyənirəm. Tez-tez yoqalar eləyir, yoga ilə, meditasiyalarla videolar paylaşır. Ümumiyyətlə, həqiqətən də insan özünə, bəlkə də özü dediyinə görə hazırda çox istədiyim, arzuladığım bir yerdəyəm. Və hətta deyim ki, insan necə özünü sakit bir havada necə özünü tapıbsa musiqisini də atmayıb. Yenə elə paralel olaraq musiqisini də sənətini də davam elətdirir. Sadəcə başqa bir formada davam elətdirir. Məncə o hansı bir şirkətlə belə müqavilə bağlayır, hansı bir qrupla belə müqavilə bağlayır. Çünki bilirdi ki, bu günləri əgər adam bilmirəm, oradakı o çalışdığı hər axşam o konsertlərdən qanarar alırmı, almırmı? Yəqin ki, restoranda çıxışına görə qanarar alır. Alırmı, almırmı? Çünki bilirsiniz ki, bir Bali-də yaşamaq böyük bir vəsait tələb edir. Əgər bunun gəlir mənbəyi bir yerdən olmasa, bu bir yerdə tükənəcəkdir. Nura xanıma sual vermək istəyirəm ki, Nura xanım, siz gəlir mənbəyiniz olmadığı yerdə sadəcə olaraq gedib sakit formada yaşasaydınız, yaşaya bilərsinizmi? Xeyr, heç bir zaman. Çünki bu günləri Nura çox baxımlı xanımdır, özünə çox baxımlar edir. Çünki Nura bu günləri, Nura xanım bu günləri pandemiya ərəfəsində də getdi gündəm üçün hansısa bir tikinti şirkətində işə düzəldi, onu Facebook səhifəsində də yazdı. Bu günləri hansısa bir problemlər baş verəndə həyatında mütləq şəkildə bunu hansısa sosial şəbəkədə işıqlandıran da Nura Suridir. Yəni ki, əgər bunu deyən insan gələk o həyatda da yaşasın. Nura mənim dostumdur, çox istəyirəm. Hər zaman fikir qalmaqallarımızda tez-tez baş verir Nura ilə. Amma bir-birimizi çox istəyən bir insanıq. Məsələ burasında. Amma bugünlər Nura bu həyatı yaşayarmı yoxsa yox? Sən yaşayarsan, məsəl üçün, sən bir ul tanınmış müğənnisən. Tanınmış bir müğənnisən. Səni sevən insanların var. Az çox burada bir qazanç mənbəyin var və sən hər şeydən kənar durursan, gedirsən bir sakit bir ölkənin birində sadə olaraq meditasiya ilə ya sufizmlə məşğul olsan, edərsən mi? Baxama ki, səmimi ol. Səmimi olaraq bir ulduz həyatında, ulduzluğu atıb gedib bu həyatını yaşayarsan. Hazırda yaşadığı, məsəl üçün, mənim işim var, mənim bəzi... Yox, səni indiki işindən demirəm. Bax, sən bir populyar müğənnisən. Aha. Popüler. İnsan bəzən yorulanda nəyisə eləmək istəyir, amma bir müddətlik, sonra darıxacaqsan o həyatın üçün. Bəs mən deyirəm ki, bir müddətlik. Əgər sən orada işləməsən, yenə də sənin aktiv həyatın olmasa, ola bilərsən burada hər şey yatıb gedəsən, orada qurasan o aktiv həyatın, sən orada iş qurasan, sənin başın orada işdən, istirahətdən biraz çəkilib işlə də qarışsın, onda hə, davamlı olaraq qala bilərsən. Amma işləmədən sakit qalmaq məncə darıxarsan. Məncə bir insan yeni bir yaradıcı işi görəndə çəkilib bir müddətlik o istirahəti eləyə bilər. Başqa bir musiqi ilə yeni işin ya məsəl üçün mən də bir bilirsən ki, bu yaxınlarda bir layihəm vardı. Qış dövründə çıxdım, getdim. Şahdağda oldum. Və orada o yaradıcı işimlə hər kəsdən uzaq durdum, sadəcə olaraq biraz istirahət elədim, biraz işimlə məşğul oldum. Onda xəbərini
yaxın bir zamanlarda göstereceğim. Ama mesele oldu ki, bir ulduz hayatını yaşayan insan gedir her şeyden kenarda sakit bir hayat. O gerek senin hansısa bir 50-60 yaşın artık sənətdən gedən anında bunu eləyə bilərsən də. Məsələn, o da sən, əgər sən sənətdən gedən anında bu işi görsəniz, məncə sən səmimi demədin burada. Yox, mən dedim, mən əgər harasa gedirəmsə, məsəl üçün, mən çox sevirəm eksotik yerləri, yaşıllıq olsun, təbiət olsun, necə deyim, dəniz olsun, okyan olsun, mən onun sahilində o formanı çox sevirəm. Hazırda, məsəl üçün, mənim ən sevdiyim yerlərdən biri İndoneziyadır. Çox xoşum gəlir İndoneziyadır, ondan sonra Şri Lankadır. Bu tip yerləri mən çox sevirəm. Mən gedərəm ora, amma bir müddətlik qala bilərəm. Əgər mənim orada, məsəl üçün, mən bir ay işsiz dincələrəm, dəniz kənarında gəzərəm, günəş vannası qəbul edərəm, bir müddətdən sonra mən işləmək istəyəcəm. Mən, məsəl üçün, böyük mollar istəyəcəm, mən gəzmək istəyəcəm, hardasa alış-veriş eləmək istəyəcəm, bunları istəyəcəm və ona görə də aktiv həyat üçün darıxacam. Bir, uzaq başı bir ay bunu eləyə bilərəm, bir aydan sonra, hə, əgər mənim orada işim olmasa, darıxacam. Amma yenə də mənim işim olsa, mən yenə də aktiv həyatımı davam elətdirsəm, əlbəttə çıxıb gedib hər şey yatıb yaşayaram. Teşekkür ederim fikirlerinize göre. Sosyal şəbəkədə bir şey mənim qarşıma çıxdı. Nə çıxıb qarşıma? Sevda Yahyeva ilə bağlı. Sevda Yahyeva bu yaxınlarda İstanbulda idi, həyat yoldaşı ilə doktor Zakirlə bərabər İstanbula getmişdi. Həm istirahət idi, həm də işlə bağlı. Və elə olub ki, yoldaşı geri qaydası olub və səhərsi ondan ayrıldığı ilk günü belə təyyarəyə minən andan belə sevdiyi üçün darıxmağa başladı. Ola bilər. Nə gözəl. Ola bilər, nə gözəl. Amma belə baxanda hər dəfə mən yəni etiraf edeyim, hər dəfə sevdanı daha çox sevən tərəf, qarşı tərəfi çox soyuqqanlı kimi görürdüm. Yəni o cür təsirat bağışlayırdı mənə. Bu paylaşımında isə gördüm necə sevgi dolu sözlər, sevdiği üçün darıxdığını ifadə eləmək, evdə sənsiz hər yerdə gözüm səni axtarır, qulağım səsini axtarır sözləri. Çox təəccübləndim paylaşımına. Hətta sevdanı qısqandığını belə söyləyib. Sevdən, yəni, təbii ki, sevdə qısqanır. Məsələ ondadır ki, sevdə elə qısqanılası qızdır, çünki çox gözəl, göyçək bir xanımdır, yaraşıqlı. Sevdə özü, bu arada sevdə özü də doğrudan qısqanır, çünki bizim belə hər zaman yaxın belə tədbirlərimizə görürəm də, hər zaman belədir bu formada. Hədə deyirəm, sevdə, imkan verir, rahat otursun da, hədə belə, əl çəkmənir. Amma ikisi də bir-birlərini çox sevirlər. Məncə necə deyirlər, bir-birlərini çox belə yaxşı tapıblar. Eyni xasiyyətdə, eyni tip insanlardır. Sevdan çox sakit də deməzdim. Sevdə sakit bilir. Yox, mən Sevdan sakit də bilirdim. Sonra bir aralar gördüm. Zakir çox sakit adamdır. Çox sakit adamdır. Çox, ikisini də çox istəyirəm. Sevdanı da oradan çox istəyirəm. Xanım bir qızdır. Nə xoş ki, öz yarını tapıblar. İkisi də bir-birinin öz yarını tapıblar. O tencərə yuvarlanmış, qapağını bulmuş. Bunlar da tencərə yuvarlanmış, öz qapağını bulmuş. Mən çox sevindim ki, məsəl üçün, bir də ki, bu günləri hansı Azərbaycanlı bəy öz xanımı haqqında belə bir fikir söyləyə bilər? Məsəl üçün, mən olsam heç vaxt söyləmərəm. Deyirəm, ilk dəfə idi qarşı tərəfdən belə sevgi dolu sözlər görür. Həmçə Sevdadan görürdü, Sevda yazırdı, paylaşımlar eləyirdi. İlk dəfə idi ki, qarşı tərəfdə belə bir paylaşım elədi. Məncə bu toydan sonra ilk ayrılıqlarıdır. Ayrılıqlar deyəndə ki, yəni ki ayrı qalmaq, ayrılıqdan demirəm. Çünki həmişə bir yerdə səyahət edirlər, hara gedirdilər, bir yerə, məclislərə bir yerə gedirdilər. Hətta efirə dəvət alanda bir yerdə gedirdilər. İlk dəfədir ki, efirdə görməmişəm bir yerdə, bir dəfə verilişə də görmüşdüm. Amma məsələ ondadır ki, məncə toydan sonra ilkdir, amma bir bəy olaraq belə cəsarət toplu bu formada açıqlaması. Bir nə qədər darıxıb ki, dilə gəlib. Bir günə, Zəhra. Bir günə yoxa təyyarəyə minəndə artıq hiss eləyib o. Amma doğrudan da, yəqin ki, hiss eləyə bilər. Mən biraz belə qalın adamam, ona görə də belə şeylər mənim üçün. Qəribə gəldi. Qəribə gəlir, amma təbii ki, nə xoş ki, bizim də Azərbaycanda belə bəylər var. Ya da təsəvvür elə Sevdə özü girib öz üçün yazıb o sözlər. Yox, heç vaxt, Sevdə heç vaxt. Təbii ki, onu yazacaq bir bəydir, mən bilirəm ki. Zakir elə bir bəylərdəndir ki, onu istədiyi və sevdiyi insan haqqında gözəl fikirlər söyləyəcək. Xoşbaxt olsunlar. Hər zaman belə mehriban olsunlar. Keçirəm geyimlərinin qiymətini açıqlayan müğənnilərə. Hələ də bu mövzular davam edir. Hələ də mövzular davam edir. Hələ də bunun marağında olan oxucular var və magazin verilişləri var. Türkan Vəlizadə deyir ki, xanım deyir, renkadır bu. Renkadır. Sonra... Günay İbrahimlidir. Sonra kimlər var?
Ayan, Ayan Baba Kişiyeva. Ayan Baba Kişiyeva deyir ki, giyindiyim dəstin qiyməti 500 manatdır, amma ən bahalısı mənim saatımdır ki, onun da qiyməti 32.000 avrodur. Çünki saatın markasını da göstərir. Yəni xanım deyir ki, heç bir şirtmə yoxdur burada, gerçəkdən. Ola bilər. Ola bilər, ola bilər, çünki o qiymətli saatlar burada var. Markasını açıqlaya bilmərəm, amma qolunda var, artıq bildiyim ki, elə onun taxtığı saatın qiyməti 32.000 avroluq ola bilər. Yəni ki, o saatın bir çox qiyməti olan diametrlərinə görə, ölçülərinə görə qiymətləri vardır. Yəni kolleksiyasında, həmin brendin kolleksiyasında fərqli qiymətli saatlar var ki, var ayanda ki, bu da qiymətlidir. Məsəl üçün, bir balaca Renkanı İlhamə Qasımovu oxşatdım mən burada. İlhamə Qasımova. Hə, məsəl üçün üz quruluşu. Renkanın şəkli gəlsin. Biraz bax, İlhamə Qasımova, mən orada görürüm, İlhamə Qasımovaya bənzədirəm. Amma nə bilim, bir balaca, əvvəllər bir Türkiyədə bir mağazin verilişi vardı, həftənin şıq və rüküşlərini hər zaman göstərdi. Peki, biz deyək, maraqlı olur. Məncə də həftənin şıq, mən bilirəm ki, təzəlik elə bir bu qalmaqallardan uzaqlaşmışam, amma mən yəni o qalmaqallara heç şey belə qorxmuram qalmaqal deyəndə ki, sözün düzün deyirəm. Bu günləri məsəl üçün heç Renkanın əlindəki o paltanın qiymətini soruşmanın yeri yox idi. Çünki ateliyyə tikib. Bilmirəm, ateliyyə tikib. Yəni ki, mən orada bir maraqlı bir heç nə görmədim ki, deyəm ki, ayda bu nəsə bir maraqlı parçadır. Amma deyir, deyəsən, Elyar, bir dəqiqədə görək, düz deyirəm yoxsa yox, dediyinə görə 1500 manat civarındadır. Amma başa düşürəm. Bir söz deyim, bu günlərim Azərbaycanda çox az sayda müğənni var ki, gedirlər o ateliyyədən götürdükləri paltarlara pul verirlər. Çoxu gedib götürür, geyinir, reklam eləyir və qaytarır. Yəni, buna görə mən qiymətlərə çox da inanmıram, çox da real deyil. Məsəl üçün, bildiyim müğənnilər var ki, o müğənnilər alırlar o paltarı. Aygün Kazımovadır, hər zaman giyindiyi paltarların ödənişini eləyib alır, mağazalardan alanda, brendləri geyinəndə. Ateliyyə olanda da qeyd edilir ki, bunu bu ateliyyədən geyinmişəm və yaxud da hansısa modelyerin kolleksiyasından geyinmişəm. Həmən ateliyyələrdə təbii ki, zəhmət haqlarına ödəyirlər o müğənnilər və paltarlar onlara qalır. Geyinib qaytarmaq söhbəti yoxdur. Onlar elə bir ulduzlardırlar ki, onun geyindiyi paltarı ikinci dəfə hansı bir müğənni geyinməyini istəməzdir. Bu bir çox çalışdığı müğənnilərdə də elə görmüşəm. Röyanın da əlindəki bütün paltarlar, bilirsiniz ki, müəyyən bir mağaza var ki, hər zaman o mağazadan alır. Adətən bir də görsən ki, gələn yanıma insanlar soruşurlar ki, Röya o paltarların hamısından, dedim ki, təbii ki, alır. Adam reklam üçün onu geyinmir. Bu günlər reklama da nəsə göndərəndə gərək yaxın dostu olasın ki, onu reklam eləyə. O da ona görə yox ki, onun paltarını geyindiyinə görə yox. Sadəcə dostu olduğuna görə ona dəstək. Məsəl üçün, Ayan Baba Kişiyevə hazırdır. Bu açıqlamasında da deyir ki, mənim üstümdə gördüyünüz paltarların hamısı mənim qardırobuma gedir. Başqaları kimi mən onu geyinib göstərir, sonra aparıb mağazaya qaytarmıram. Hamısının pulunu verirəm, alıram və onları geyinirəm. Amma çox az sayda belə müğənni var. Məsəl üçün, mən inanmıram ki, Renka o paltara o pulu verib. Məncə, Renka hansını götürür? Bax, Renka, mən səni çox istəyən bir insanam. Çox naxaq vermişsən. Yəni ki, haradaydın? Haradaydın sən o paltara? Niyə 1500 manat pul verəsən ki, elə bildim ki, opera səhnəsində balet oynamağa çıxacaqsan və yaxud da ki, elə bildim ki, onun üstündə nəsə bir başqa paltar geyinib öz rəqsivi eləyəcəksən. Yəni ki, elə bir maraq heç bir şey görmədim, nə bilim, bir fərqli heç bir şey görmədim. Sonra isə Yunay İbrahimli də yəqin bu aralar öz ateliyyəsindən geyinir bütün geyimlərini. Bilmirəm, mənə elə gəl ki, bu mövzulara o qədər belə mənim üçün maraq toxunmur. İnsanlar nə qədər zövqlü, nə qədər zövqsüz görsə məni soruşsaydılar, həmən bu gördüyün yəni yanaşma tərzimi Renkaya söylədim ki, Renka, çox zövqsüz görsənirdin o geyimdən. Kaş ki, o paltara 1500, eşitdiyimə qədər 1500 manat pul vermişsənsə, kaş verməzdin. Demirəm ki, onu tikən insan onu sərqəsiz tikir, onun nə qədər keyfiyyətli olduğunu demirəm. Sadəcə geyim mənim üçün maraqsızdır, elə bir böyük bir bahalı orada bir parça da görmədim ki, bir kroy, kəsim də görmədim ki, deyim ki, bunun qiyməti 1500 manatdır. Amma təbii ki, oranda bir əziyyət və zəhmət çəkilmişdir. Bu yerdə söhbətimizi yarımçıq kəsməliyəm, çünki reklamların vaxtıdır. Reklamlar. Reklamlar bitdi və biz söhbətimizə davam edirik.
Zeynep Dostəliyeva nəsə olub, amma bilmirəm. Ölümdən dönüb. Zeynep Dostəliyeva artıq son 2-3 ili defirlərə çıxmırdı. Bilirik ki, bir hadisə də baş vermişdi. Bacısı Nasper Dostəliyevanın oğlu dünyasını dəyişmişdi. Ondan sonra da ümumiyyətlə efirlə çıxmadı. Xanım deyir, 2 dəfə əməliyyat olmuşam. 1 dəfə ötküsəmdən əməliyyat olmuşam. 2-ci səfərdə kör bağırsağım partlayıb. O zaman daha ağır vəziyyətdə idim. Həm bu hadisələr, həm səhhətində yaşadığı problemlərə görə uzun müddətli defirlərdə görünmürdü. Və xanım uzun fasilədən sonra bir verilişə çıxdı. O verilişdən sonra hamının yadına düşdü. Yenə də başqa bir verilişə çıxdı. Mən elə gəlir ki, xanım həməm Zeynəb Dostəliyeva hər zaman bacısına qarşı çıxan iddialarla yadımdadır. Hələ bir heç bir oxudu. Amma son vaxtlar mehribandır. Nəhayət ki, Allah üzümüzə baxdı ki, mehribançılıq əmələ gəldi. Çünki Allah hər bir ailədə bir nəfərə ulduzluq şansı verir. İki evin içərisində iki sənətkar böyüyə bilər, iki sənətçi. Ola bilər ki, digəri ondan daha çox səsi güclü ola bilər, sənəti güclü ola bilər, amma ulduzluq şansı bir nəfərə verilə bilər. Məsəl üçün, bu hamısını, məsəl üçün, çox nadir bir insandır ki, Gülyaz və Gülyanaq bacıları ikisi də eyni anda popülərdir və eyni anda sevilir. Eyni dərəcədə sevilir, eyni dərəcədə tanımlar. Eyni dərəcədə, məsəl üçün, Brilliant Dadaşov və onun bacılarının içərisində zamanla, illərlə popülər olan Sədaqət Dadaşov və Sevil Qızlar ansamblində stylist kimi çıxış eləyib, yaşıl eynəkli adamda Kazım, bay bay istəmirsən, rolünə popülərlik olsa da, amma bu günləri evin ən balaca xanımı Brilliant Dadaşova sənətə gələndə artıq hər kəsi üstələyib bir ulduz yaranıb. Düzdürmü? İllərlə Zeynəb Dostəliyeva sənətdə oxusa da, toylərdə, orada burada oxusa da, amma Nasbəri xanım səhnəyə gələndə artıq ona bir ulduzluq verilmişdi və bu günləri Nasbəri Dostəliyevanın bacısı ki, deyə tanınan Zeynəb xanımdır. Düzdür mü? Amma hər zamanda xanım buna görə qınaq obyektlərinə çevrilib. Bilmirəm, hər bir ailədə problemlər baş verə bilərdi. Hər bir ailədə baş verə bilərdi. Amma hər zamanda ailə sirrini ortalığa gətirən Zeynəb Dostəliyeva olub. Və hər zamanda mənim yadımda onun mahnılarından çox, onun qalmaqalları və bacısına qarşı olan problemləri, aqressiyası olub. Amma hər zamanda Dostəliyeva, Nasbəri xanım nə edib? Sakit durub, hər zaman cavab vermədən, hər zaman yanına çəkib. Bilmirəm, ailənin içərisində nələrsə baş verib, nəsə olub, necə olub. Nəhayət ki, sonda nəsə olmalıydı. Nəsə olmalıydı ki, xanım artıq bacısı ilə mehriban olmalıydı. Bu da artıq xanımın, Nasbəri xanımın ailəsində baş verən o qəlbə faciə oldu. Oğlunun ölümü ilə sonra bunlar mehribanlaşdı. Uzun çəksin mehribançılıqları, bir də qalmaqal yaşamasınlar. İnşallah bir daha qalmaqal. Bəzi verilişlər var ki, onlar bir müğənnini bir yerdə görürlər və başlayırlar səhərsi günü. Bu günləri bütün mətbuatda, mediyada, keçən verilişimizdə də söylədim musiqilərlə bağlı ki, bir radioda yeni cover göndəriləndə başlayırlar digər köhnə müğənnini mahnılarını, illərlə yaddan çıxmış müğənnini verilir, dalınca da o mahnı. Eynən də mətbuatda, mediyamızda, televiziyamızda daha doğrusu, elə hadisələr baş verir. Biz bugünləri bir verilişə qonağı çağıraq, o bugünləri marağa səbəb olursa, başlayır bütün verilişlər. Bir qalmaqalımız baş vermişdi bu verilişdə. İllərlə də yadına düşməyən müğənni ilə bağlı bütün verilişlər qonaq çağırdı. Artıq televiziyanın kraliçəsi olmuşdu o müğənni. Heç də problemi yoxdur. Nə xoş mənə ki, o insan axır ki, nəyəsə görə efirlərə çıxdı. Bunu bugünlük burada bağlayırıq. Çünki efirlər qulağımıza deyir ki, efirin vaxtı bitdi, sağollaşmaq lazımdır. Bugünlük bu qədər deyirib, sağ olun, salamat qalın.